Salam dostlar, bugünkü görüşümüzdə hafizəni inkişaf etdirməyin ilk texnikasından danışırıq. Bu, hafizəni daimi olaraq yeni məlumatlarla təmin etməkdir. Bunun misalı çox sadədir. Sanki əmək alətlərini istifadə eləməsək, necə ki, həmin alətlər paslanır. Hafizəni də biz istifadə eləməsək, hafizənin də istifadəsi əlbəttə ki, yeni məlumatların hafizəyə ötürülməsidir. İstifadə eləməsək, hafizəmiz zəifləyəcək. Hafizəyə biz məlumatları verdikdən sonra növbəti texnikaları işləyə bilərik. O texnikaları biz növbəti hissələrdə danışacağıq. Amma bir məsələ də var ki, bəs daimi olaraq yeni məlumat əldə eləyiriksə, hansı məlumatları əldə eləyək və yaxud da necə əldə eləyək? Əvvəla, məlumatların əldə olunması bugünkü günümüzdə çox asan bir işdir. Belə ki, məlumat bolluğu çoxdur. Kitablar, videolar, internet saytları, kitabxanalar. Yəni, istənilən bir vasitə ilə biz məlumat əldə eləyə bilərik. Məlumatları əldə eləyərkən nəyə fikir verməliyik? Birinci növbədə həmin məlumatın bizə indi və yaxud da gələcəkdə lazım olması yaxşı olardı. Yəni, bizə lazım olmayacaq bir ədəbiyyatı niyə oxuyub vaxt itirək ki? Ondan da sonra növbəti fikir verilməli olan məqam yəni məlumatların etibarlı mənbələrdən olmasıdır. Belə ki, tutaq ki, biz bugün YouTube-da hansısa bir videoya baxırıqsa, həmin o danışan, yəni öz fikirlərin yox, hansısa tədqiqatların nəticəsini desə, daha elmi fikirlər desə, yaxşı olardı ki, yəni əsaslı faktlardan ibarət olsun. Bu dərsimizdə ilk texnikanı dedik, növbəti dərslərdə artıq hafizənizdə olan məlumatlarla işləməkdən danışacağıq. Ona görə də bizi izləməyə davam edin.